Slovakiya daşıyıcıları bugün Ukrayna ilə sərhəddəki yeganə avtomobil keçid məntiqəsinin blokadasını bərpa edəcək, lakin onlar avtobusların və minik avtomobillərinin sərhəddən keçməsinə mane olmayacaq. Qeyd edək ki, Slovakiya Avtomobil Daşıyıcıları İttifaqı noyabrın 16-sında ilk dəfə olaraq Ukrayna daşıyıcıları üçün güzəştlərə qarşı aksiya keçirib. Dekabrın 1-dən 5-inə də keçid məntiqəsi bağlanıb. Macaristan daşıyıcıları da bugün etiraz aksiyasına başlayır.